Bugün Təhsil Nazirliyinin təşkilatçılığı ilə yeni tədris ilinin başlanmasına həsr olunmuş briefing keçirilir. Oxazın məlumatına görə briefingdə Təhsil Naziri Emin Əmrullayev, Nazirin Müşaviri Rüstəm Ağayev və Ümumi və Məktəbə qədər Təhsil Müəssisəsinin müdiri Vəfa Yaqublu iştirak edir. İbtidai siniflər həftədə 2-3 dəfə olmaqla əyani təhsilə başlayacaq. Oxazın müxbiri Təhsil Nazirliyinin briefingindən xəbər verir ki, bunu Təhsil Naziri Emin Əmrullayev deyib. O bildirib ki, 1-ci siniflərin həftədə 3 dəfə dərsə gəlməsində maraqlıdırlar. Yoluxma sayı artarsa, əyani dərs 2 dəfəyə salınacaq. Artmazsa belə davam edəcək. Qeyd edək ki, 1-ci sinifdə 650 min şagirdin tədrisə başlaması gözlənilir. Avqustun 25-ni olan məlumata görə 134 ölkədə təhsillə bağlı qərar verilib. Oxazın müxbiri Təhsil Nazirliyinin briefingindən xəbər verir ki, bunu Təhsil Naziri Emin Əmrullayev deyib. 63 ölkədə məktəblər açılıb. 54 ölkədə məktəblərin açılacağı tarix bəlli olub. 34 ölkədə isə bu istiqamətdə hələ də müzakirələr aparılır. Nazir əlavə edib.